الله أكبر الله أكبر. Möhtərəm müsəlmanlar, yəni Allah Teala bizə çoxlu tövsiyələr buyurmuşdur və həmçinin Peyğəmbəri sallallahu aleyhi və səlləm də bizi müəyyən işlərə həvəsləndirmişdir. Allah Teala'nın və Rasulunun buyurduğu hər bir əmirdə bizim üçün böyük məsləhətlər və böyük xeyirlər vardır. Və bu da Allah və Rasulu ilə bəşər əmirləri arasında olan fərqdir. Yəni Allah və Rasulun əmirləri ilə bəşər, yəni insanın başından çıxan əmirlər arasında olan, yəni böyük fərqdir. Yəni Allah və Rasulun buyurduğu hər bir əmir bizim üçün böyük xeyir və böyük məsləhətdir. Və Allah Teala'nın və Rasulun buyurduğu əmirlərdən biri də yaxşı insanlarla yoldaşlıq etmək. Allah Teala Kəhf surəsi 28-ci ayədə buyurur ki: "Vasbir nəfsəkə ma'allədīna yad'ūna rabbahum bil-ğadāti vəl-'aşiyyi yurīdūna vəcəhə." Sən nəfsini səbirli apar. O kəslərlə ki, onlar səhər və axşam Rəbbinin rızasını, razılığını diləyərək qazanmaq üçün ona ibadət edirlər. وَلَا تَعْدُ عَيْنَاكَ عَنْهُمْ تُرِيدُ زِينَةَ الْحَيَاتِ الدُّنْيَا Dünya həyatını, bu fani dünyanın bərbəzəyini umaraq, arzulayaraq gözünü, nəzərini onlardan çevirmə. وَلَا تُطِعْ مَنْ أَغْفَلْنَا قَلْبَهُ عَنْ ذِكْرِنَا وَاتَّبَعَ هَوَاهُ وَكَانَ أَمْرُهُ فُرُطًا Və sən tabi olma. Kimə? O kəs ki, onun qəlbini bizi xatırlamaqdan və Qur'anı xatırlamaqdan onun qəlbini qafil etdik. O nəfsi istəyinə uydu və onun bütün işləri səhlənkarlıq və israfdır. Onlara itaət etmə, boyun əymə. Allah Teala bu ayədə yaxşı insanlarla yoldaşlıq etmək əmr edir və onlardan ayrılmamalı. Və həmçinin şər insanlarla, pis insanlarla yoldaşlıq etməkdən çəkindirir. Həqiqətən bu məsələ böyük məsələlərdən biri, həyatın böyük məsələlərindən biridir. Çünki insan kiminləsə yoldaşlıq etməli, dostluq etməlidir. Kiminləsə ünsiyyətdə olmalıdır. Və buna görə də Allah Teala buyurur ki: "Əl-əxilləu yevmə izin ba'duhum li ba'din aduun illəl muttaqin." Yəni o gün bütün dostlar bir-birinə düşmən kəsiləcəklər müttəqilərdən başqa. Yəni, yalnız təqva üzərində qurulan dostluq, yoldaşlıq o qiyamət günündə davam edəcəkdir. Yerdə qalan bütün dostluqlar, bütün dostlar bir-birinə düşmən kəsiləcəkdir. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki: "Lə təshəb illə müminə." Yalnız möminlə yoldaşlıq et. Yalnız iman gətirən, mömin bir kimsə ilə yoldaşlıq et. Və başqa bir hədisdə buyurur ki: "Əl-mər'u alə dini xalilihi fəl-yanzur əhədukum mən yuxalil." Və insan dostunun dinindədir və sizdən biri də kiminlə dostluq etdiyinə baxsın. Başqa hədisdə buyurur: "Əl-mər'u mə'a mən əhəb." İnsan sevdiyi ilə, kişi sevdiyi ilə bərabərdir. Sələflərdən biri buyurur ki: "Hətta cəhənnəm əhli belə dostluğun nə qədər böyük bir dərəcə olduğunu onlar da anlamışlar." Necə ki Allah Teala Şuara surəsi 101-ci ayələrdə buyurur: "Fəmə lənə min şafiin." Onlar deyəcəklər ki, bizim şəfaətçilərimiz də yoxdur. "Və lə sadiqin həmim." Və həmçinin mehriban dostumuz da yoxdur. Və həmçinin onlardan biri Peyğəmbər sallallahu aleyhi və səlləmin bu hədisi haqqında buyurur ki: "Əl-mər'u mə'ə mən əhəb." Yəni insan kişiyi sevdiyi ilə bərabərdir. Baxın deyir Firavuna və həmçinin Həmənə. Həmən, yəni onlar bir-birlərini azdırdılar. Biri o birisindən təkəbbürlük götürdü. Və həmçinin onlar insanları özlərinə kölə etmək üçün, ibadət etdirmək üçün və bir-birlərinə yardımcı oldular. Amma yaxşı yoldaş isə həmişə xeyirli və faydalıdır. Necə ki Peyğəmbər sallallahu aleyhi və səlləm hədisdə buyurur: "Məsəlul cəlisi salih." Yəni yaxşı dostun misalı ətir satan insanın misalına bənzəyir. Ya sən ondan ətir alarsan və yaxud sənə hədiyyə edər və yaxud da ondan gözəl qoxu duyarsan. Amma pis yoldaş isə onun misalı körük vuran insanın misalına bənzəyir. Ya o sənin paltarını yandırar və yaxud da ondan pis qoxu duyarsan. Yaxşı yoldaş sənə yaxşılıqları əmr edir. Səni pisliklərdən çəkindirir. Sənə faydalı şeyləri eşitdirir. Və həmçinin Allahın nemətlərini sənə tanıtdırır. Və öz ayıblarını sənə bildirir. Və səni həmçinin sənə aid olmayan pis işlərdən səni yayındırır. Əgər o yəni gücü çatarsa,
öz gücü ilə də sənə yardım edər. Və öz sənin ehtiyacını aradan qaldırmaq üçün sənə yardım edər. Allah Teala'dan sonra sənin ondan başqa heç kəsə ehtiyacın olmaz. Və sən də həmçinin ona Allahı xatırlatdığın zaman o da Allahın savabına ümid edər. Və Allahın əzabı ilə onu qorxutduğun zaman o da artıq günahları tərk edər. Yəni o insan yaxşı dost elə bir kimsədir ki, daima sənin xeyrin üçün çalışar və sənin düzəlməyin üçün o yəni səy göstərər. Həmçinin sənin günahlarının, ayıblarının üstünü örtər. Yəni sənə təklikdə nəsihət edər və sən günaha, pis işə yönəldiyin zaman səninlə istədiyin arasına girərək səni ona qoymaz, o işi etməyə qoymaz. Və beləliklə o sənə deyər ki, artıq bu işdən üz döndər, Rəbbindən bağışlanma dilə və sən xata edənlərdən, günaha düşənlərdən oldun. Salih insanlardan biri ölüm ayağında övladına tövsiyə edərək bildirir. Deyir ki, ey oğlum, İrə arat da sohbətə insən, hər hansı bir kimsə ilə sən yoldaşlıq etmək istəsən, o kimsə ilə yoldaşlıq et ki, ona xidmət etdiyin zaman o səni qoruyar. Və onunla yoldaşlıq etdiyin zaman o səni bəzəyər və elə bir kimsə ilə yoldaşlıq et ki, sən əlini xeyrə uzatdığın zaman o da əlini xeyrə ona uzadar və sənin yaxşı əməllərini nəzərə alar və pislik etdiyin zaman pisliyi pisliklə qarşılamaz. Həmçinin sələflərdən biri buyurur, Aleykum bi ixvani sıdqi fə innəhum zinətun fil raxa və ismətun fil bələ. Və siz sadiq, doğru qardaşlarla yoldaşlıq edin. Çünki onlar firavanlıq vaxtı bir zinət və bəla müsibət zamanı isə ismətdir, qorunmaqdır. Yaxşı insanlar, xeyirli və təqvalı insanlar hər hansı bir cəmiyyətdə olduqları zaman özlərinə oxşarları, özlərinə çəkərlər və yaxud da özləri elə kimsələrin yanına gedər. Çünki onların arasında sevgi, yəni sevgi axını olar. Yəni onların arasında olan sevgi bir-birlərini çəkər. Əgər bir mömin insan bir məclisə gələ, o məclisdə 100 münafiq və bir mömin olarsa və görərsən ki, o mömin möminin yanına gedib oturar. Və yaxud da münafiq bir məclisə gələr və o məclisdə 100 mömin və bir münafiq olarsa və o münafiq gələrək o münafiqin yanında oturar. Və buna görə, mühtərəm qardaşlar, yəni bizə vacibdir ki, nəfsimizi araşdıraq, yoxlayaq. Əgər görsən ki, sənin qəlbində din əhlinə qarşı bir növ soyuqluq, nifrət, uzaqlıq varsa, bil ki, sənin nəfsin qəlbin yəni xəstədir və onun müalicəsinə çalış. Hətta nəfsin xeyr əhlinə meyil edənə qədər. Əgər görsən ki, sənin nəfsində şər əhlinə tərəf meyil var, sən öz nəfsini ittiham et. Və yerdə qalan ömrünü yaxşı keçirmək üçün faydalan və ötən günlərin üçün də tövbə et. Əgər görsən ki, sən xeyirli insanlara meyil edirsən, onlarla oturmağı sevirsən, yəni özün də bilirsən ki, özünün əməllərində müəyyən əyriliklər var. Nəfsində, qəlbində çirkin hissləri gizlədirsən, əgər bu hisslər səndə varsa, yəni sən o xeyirli insanlarla oturub durmağı sevirsənsə, onların məclisinə getməyi sevirsənsə, bil ki, səndə xeyirdən qalıqlar var. Və ona görə çalış, o şərri qəlbindən, nəfsindən qopardasan, tamamilə çıxardasan onların kimi olmağın üçün. Əgər görsən ki, sənin nəfsin günahkarların, o cinayətkarların yanına getməyi xoşlayır, sevir. Və bil ki, sən şər əhlindənsən və sənin qəlbində nifaqdan bir hissə vardır. Həqiqətən salih qardaşlar, əməli salih qardaşlar Allah Taala tərəfindən olan böyük bir nemətdir. Abu Darda radiyallahu anhudan olunan rəvayətə görə deyir ki, لولا ثلاثٌ ما أحببت البقاء ساعة. Əgər üç şey olmasaydı, mən bu dünyada bir an olsa belə qalmağı istəməzdim. Onlardan birincisi, isti günləri oruç tutmaq. İkincisi, gecələri səcdə etmək. Üçüncüsü isə, salih kimsələrin məclislərində oturaraq onların gözəl kəlamlarından dərmək. Həmçinin Şafi Rahimullah buyurur ki, لولا القيام بالأسحار وصحبة الأخيار مختارت البقاء في هذه الدار. Əgər gecə namazı olmasaydı və salih yoldaşlar, xeyirli insanlarla yoldaşlıq etmək olmasaydı, mən bu dünyada qalmağı seçməzdim. Və onlar dəyərli bir qardaşı itirdikləri zaman bu onların üzlərində hiss olunardı. Əyyub Sıxdiyani rahimehullah deyir ki: "İzə bələğəni məutu əxin li fəxənnəmə səqata udvun minni." Qardaşlardan birinin ölüm xəbəri mənə çatdığı zaman elə bil ki, mənim bədən üzvlərimdən, orqanlarımdan biri qırılaraq yerə düşür. Və buna görə də salih qardaşlar, salih dostlar haqqında insanın səhlənkarlığa
yol verməsi böyük bədbəxtçilikdən sayılır. Yəni, insanın özünə, nəfsinə üz verən ən böyük bədbəxtçilikdən biri də salih qardaşları axtarmamasıdır. O, ən aciz insan sayılır. Və bundan da acizi onları tapandan sonra onları itirəndir. Onları tapandan sonra onları itirəndir. Elə bil ki, o insan nemət əldə edəndən sonra nemətə nankörlük, nemətə küfr edən insan sayılır. Əsma-i Rəhməllah buyurur ki, İzə əradtə ən tə'rifə vəfəəl rəculi və vəfəə əhdi fəndur ilə həninih ilə ixvanihi və təşəvvqihi iləyhim. Əgər sən bir insanın vəfalı olmasını, yəni əhdində, sözündə vəfalı olmasını bilmək istəyirsənsə, onun qardaşlarına olan sevgisinə, qardaşlarına olan yanğısına bax. Salih kimsələrlə yoldaşlıq etməyin böyük faydaları vardır. Onlardan birincisi, qiyamət günü insanın nicat tapması. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, Əl-mər'u mə'a mən əhəb, insan kişi sevdiyi ilə bərabərdir. Və həmçinin o günün dəhşətlərindən insanın əmin olması. Əgər insan salih insanlarla yoldaşlıq edərsə, o günün qiyamət günün dəhşətlərindən əmin olar. Çünki Allah Teala Zuhruf surəsi 67-ci ayda buyurur ki, Yə ibadi, lə xəufun aleykum əl-yəvmə vələ əntum təhzənun. Yəni, bundan öncə buyurur ki, Əl-əxilləv yəvmə idin ba'duhum li ba'din adu illəl müttəqin. O gün bütün dostlar bir-birinə düşmən kəsiləcəklər müttəqilərdən başqa. Və onlara deyiləcəkdir ki, bugün sizə heç bir qorxu yoxdur və bugün siz kədərlənməyəcəksiniz. Və həmçinin faydalardan, salih kimsələrlə yoldaşlıq eləməyin faydalarından onların duası ilə mənfəətlənir. Çünki qardaş, qardaşı üçün qeybdən dua edərsə, onun duası qabuldur. Və həmçinin onları sevdiyinə görə Allahın sevgisini qazanır. Onları sevdiyinə görə Allahın sevgisini qazanır. Çünki ilahi hədisdə Allah Teala buyurur ki, Vəcəbət məhəbbəti lilmütəhəbbinə fiyyə. Mənim sevgim mənim üçün bir-birlərini sevənlərə vacib oldu. Vəlmütəcəlisinə fiyyə. Mənim üçün bir araya gələnlərə vacib oldu. Mənim üçün bir-birlərini ziyarət edənlərə vacib oldu. Və həmçinin o insanlara o məclislərin bərəkətindən hasil olur. Yəni, Allahı anmaq üçün bir araya gələrlərsə, onlara da o məclislərin bərəkətindən hasil olur. Hətta mələklər deyər ki, Ya Rab, innə fihim fulənə leysə minhum. Yəni, onların arasında bir kimsə vardır ki, onlardan deyildir. Sadəcə müəyyən ehtiyacı üçün gəlmişdir. Allah Teala buyuracaqdır ki, mələklərə buyurur, Humul qom, lə yeşqabihim cəlisuhum. Onlar elə bir cəmaat, elə bir qövmdür ki, onlarla bərabər olan bədbəx olmaz. Yəni, onlar hətta başqa bir ehtiyac üçün o məclisə gəldikləri zaman yenə o fəzilətdən məhrum olmurlar, niyə o xeyirli insanlarla birgə olduqlarına görə. Və həmçinin onlar məclisdən qalxdığı zaman onlara deyiləcəkdir, deyilir ki, qumu məğfuran ləkum, bağışlanmış halda o məclisdən qalxın. Və həmçinin faydalardan, yaxşı insanlar sənə başqa yaxşı qardaşları tanıtdırırlar və bununla xeyir daha da artır. Və həmçinin onlara oxşamaq və onlara oxşamaq da yəni yoldaşlığın səmərələrindən biridir. Əgər onlar xeyir üzərindədirlərsə, sən də o xeyri əldə edirsən. Və həmçinin vaxtın qorunması. Vaxtın qorunması, çünki onlar vaxtı qoruyurlar və ömrün hədər getməsinə imkan vermirlər. Və həmçinin onlar dərd, qəmin və sıxıntının aradan qalxması üçün ən xeyirli yardımçıdırlar. Çünki bu dövrümüzdə də, həyatımızda da o qədər sıxıntılarla qarşılaşırıq və bəzən insan öz dərdini danışması üçün bir dost, bir yaxın axtarı tapmır. Və bəzən də insanın öz dərdini danışması onun üçün bir rahat, sadəcə danışması, başqa kömək yox, sadəcə öz dərdini ona danışması onun üçün bir rahatçılıqdır. Və ona görə insanların məhrum olduğu nemətlərdən biri də dərdini danışmaq üçün bir kimsəni tapmamasıdır. Üstəlik, əgər o danışdığın insan öz ağlı ilə, öz məsləhəti ilə və həmçinin öz tanışlığı ilə sənə yardım edərsə, gör necə, gör nə qədər yaxşı yoldaşların faydası vardır. İbn-i Məsud radiyallahu anh yoldaşların yanına gələrək deyərdi ki, Əntum cələv əhzəni, siz mənim sıxıntımı aradan qaldıranlarsınız, itirənlərsiniz. Yəni, sizinlə mənim sıxıntım aradan qalxır. Yəni, həqiqətdə qardaşlar yəni, belə olur. İnsan onlarla sevinir və onlarla yəni, təsəlli tapır. Və onlarla insanın qəlbi təmizlənir və sıxıntısı aradan qaldırılır. Və həmçinin böyük nemətlərdən də biri də odur ki, əgər insan seçimini
dost seçməkdə seçimini düzgün edərsə, yəni şəri elmi öyrənməsinə səbəb olur. Və həmçinin faydalardan insanın dinə yönəlməsi, həmçinin itaətə və ibadətə həvəsinə artmasına səbəbdir. Və həmçinin yaxşı şeyləri buyurub, pislərdən çəkindirməsinə, yəni bu səbəbdir, yaxşı yoldaşlarla birgə olmaq. Və həmçinin ümidsizliyə qapanmaqdan insan əmin olur və rəyinin daha düzgün olmasına səbəbdir. Və həmçinin insan pis adətlərdən xilas olur və eyni zamanda çoxlu bərəkət əldə edir. Və bundan sonra əgər bir insan desə ki, mən onlardan bir neçəsini tapmışam, onlardan hansını mən özümə dost seçim, cavab da odur ki, yəni biz sələflərə qayıdırıq, yəni baxaq sələflərimiz, keçmiş salih insanlar bu barədə nə deyirlər? Yəni onlar hansı meyara görə insana üstünlük verərdilər? Onlar elm, sünnə, ibadət, dinə xidmət və əxlaqa görə. Və sən də bax, onlardan hansı elmdə daha üstündür və sünnəyə daha çox tabiçilik göstərir və əxlaqı daha gözəldir və həmçinin dinə xidmətdə və Allaha dəvətdə hərisliyi güclüdür və onda artıq sən kimi seçəcəyini özün biləcəksən. Və buna görə də İbn-i Cəvzi Rahimallah buyurur ki, فَلَعَجَبُ مِمَّنْ يَتَرَقَصُ فِي الْمُخَالَطَ وَهُوَ يَعْلَمْ أَنَّ الطَّبْعَ يَسْرِبْ. Yəni, o insanın işi həqiqətən qəribədir. O insan ki, yəni yoldaş seçməkdə səhlənkarlığa yol verir. Yəni yoldaş seçməkdə səhlənkarlığa yol verən insanın halı həqiqətən qəribədir. Özü də bilir ki, insanın təbiəti belədir ki, başqasından oğurlayır, ondan nəsə götürür. Və ona görə insan dost seçdiyi zaman, yoldaş seçdiyi zaman elmdə və əməldə üstün olanı seçməlidir ki, ondan faydalansın. Və özündən aşağıda olanı əgər dost seçərsə, ondan əziyyət çəkəcəkdir. Bir şərtlə ola bilər ki, ona xatırlatmaq üçün, onu ədəbləndirmək üçün. Həqiqətən bu əzəmətli bir kəlimədir. Əgər sən özündən aşağıda olanla əgər yoldaşlıq edirsənsə, onu düzəltməyin üçün, ədəbləndirməyin üçün yoldaşlıq edə bilərsən. Ümumiyyətlə insan daha yuxarıda olanla yoldaşlıq etməyə çalışmalıdır. Və baxın, İmam Əhməd və onunla Muhammed ibn Nuh, cavan oğlan idi, necə onların arasında münasibət var idi elm tərəfdən faydalanmaq baxımından. İmam Əhməd onun haqqında buyurur ki, مَا رَأَيْتُ أَحَدًا عَلَى حَدَاثَةِ سِنِّهِ وَقَدْرِ عِلْمِ أَقْوَمْ بِأَمْرِ اللَّهِ مِنْ مُحَمَّدِ ibn Nuh. İmam Əhməd rahimallah buyurur, yaşının az olmasına baxmayaraq və həmçinin elminin də az olmasına baxmayaraq Allahın əmirlərini onun kimi tam düzgün şəkildə, güclü şəkildə yerinə yetirən ondan başqasını, yəni Muhammed ibn Nuh'dan başqasını görmədim. Mən onun, yəni sonunun gözəl bitdiyini umuram. Və bu sözləri İmam Əhməd o vaxt söylədi ki, onların ikisini də o fitnə zamanı Məmunun əmrinin yanına aparırdılar, əlləri bağlı halda və Muhammed ibn Nuh yolda vəfat edir. İmam Əhməd onu qusul verir, kəfənləyir və sonra namaz qılır və dəfn edir. Və onun haqqında buyurur ki, o mənə bir dəfə belə dedi: "Ey Əbu Abdillah, sən diqqətli ol. Sən mənim kim deyilsən? İnsanlar səni nümunə götürür. Sən insanların nümunə götürdüyü bir kimsəsən. Qad səddəl xalqu məddəl xalqu ənaqahum." Artıq insanlar boyunlarını sənə tərəf uzadıblar ki, gözlüklə səndən nə çıxacaq? Və buna görə Allahdan qorx və Allahın əmrində sabit ol. Və bundan sonra deyir, vəfat edir və onu deyir, cənazə namazını qıldım və dəfn etdim. Və Allah Taala-dan istəyirəm ki, Allah Taala bizə yaxşı yoldaşlarla yoldaşlıq nəsib etsin. Amin. Hədə və əstəğfirullah li və ləkum. Fəstəğfiru innəhu huvəl ğəfur. Amin. Elhamdülillahi rabbil aləmin. Və salatu və salamu alə əşrafil ənbiyai vəl mürsəlin. Seyyidina Muhammedin və alə alihi və sahbihi əcməin. Möhtərəm qardaşlar, Allah Teala bizi pis insanlardan çəkindirib. Necə ki, Ən'am surəsi 68-ci ayda Allah Teala buyurur: وَإِذَا رَأَيْتَ الَّذِينَ يَخُوضُونَ فِي آيَاتِنَا فَأَعْرِضْ عَنْهُمْ. Ayələrimizə istehza edənləri gördüyün zaman onlardan üz çevir. حَتَّى يَخُوضُوا فِي حَدِيثٍ غَيْرِهِ. Yəni, başqa söhbətə keçənə qədər, söhbətlərin dəyişənə qədər üzünü onlardan çevir. وَإِمَّا يُنْسِيَنَّكَ الشَّيْطَانُ فَلَا تَقْعُدْ بَعْدَ الذِّكْرَ مَعَ الْقَوْمِ الظَّالِمِينَ. Əgər şeytan bunu sənə unutturarsa, bu qadağan əmrini sənə unutturarsa, xatırladıqdan sonra, xatırlayandan sonra o zalim tayfa ilə birgə oturma. Ey
pis insanlarla yoldaşlıq edən kimsə, sən onlarla birgə oturma, çünki Allah Teala səni bundan çəkindirir. Və bunlar o kəslərdir, qiyamət günü bir-birlərinə uzaq olacaqlar və hətta peşmançılıqdan deyəcəklər ki, Ya vəylətə leytəni ləm ətdəxir fulənin xalilə, vəy mənin halıma, kaş ki, mən o filan kəsi özümə dost tutmazdım. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm duasında da pis yoldaşdan Allaha sığınardı və deyərdi ki, Allahümme inni əudhu bikə min yevmissu və min leylətissu və min saatissu və min sahibissu və min carissu fi dəril müqamə. Allahım, mən sənə pis gündən, pis gecədən, pis saatdan, pis andan, pis yoldaşdan və həmçinin pis qonşudan sənə sığınıram. Yəni qiyamət günü. Və Peyğəmbər sallallahu əleyhi və səlləm də pis sahibi su, yəni pis yoldaşdan Allaha sığınardı və pis yoldaş o kəsdir ki, sən heç nəyini ona etibar etmirsən, nə namusunu, nə malını, nə sirrini və o xeyirdə sənə yardım etmir və əksinə günahı sənə gözəlləşdirir və səni çirkinliyə yönəldir, xəbisliyə yönəldir. Yəni belə bir insanlarda heç vaxt xeyir ola bilməz. Danışdığı zaman yalan danışar və əmanət verdiyin zaman xəyanət edər. Və sən ona əmanət verdiyin zaman, o isə sənə verdiyi zaman, o səni ittiham edər və sənə yaxşılıq elədiyi zaman başına qalxar və sən isə ona yaxşılıq etdiyin zaman, o isə bunu danar, nankörlük edər. Və ona görə insanlara vacibdir ki, qardaşları seçməzdən əvvəl, onları qardaş tutmazdan əvvəl, yoldaş tutmazdan əvvəl onları seçsinlər. Burada üç şey gəlir. Birinci, onların nəfsi istəkləri ortaya çıxdığı zaman. İkinci, qəzəbləndikləri zaman. Və üçüncü, tamahları ortaya çıxdığı zaman. Və ona görə insan bu üç yerdə onları yoxlasın. İbn Teymiyyə rəhməhullah buyurur ki, insanlar da yəni bir növ quş dəstələri kimi də onlar bir-birlərinə oxşayanların yanına gəlirlər. İnsanın da fitrətində belə bir şey vardır. Və ona görə heç vaxt demə ki, innəhu lə yadurruni, bu mənə zərər verməz. Mən özümü qoruyaram. İnsan istər istəməz təsirlənir. Hətta alimlər misal olaraq gətirir ki, baxın, yəni hava ölü cəmdəkdən təsirlənir. Ölü cəmdəkdən artıq onun qoxusu havaya keçir. Necə deyir, insan insandan təsirlənməsin. Yəni bu narkotik sahiblər, narkotikə qurşananlara onu öyrədən kim oldu? Və fuhş əhlinə fuhşi gətirən və o pis-pis kinoları gətirən və onları fəsad yerlərinə aparan kim oldu və onları ailəsinə uzaqlaşdıran və onları öz ailələrini, zövcələrini, əmanətlərini və uşaqlarını zay etməyə vadar edən nə oldu, kim oldu? Həqiqətən onlar pis yoldaşlardır. Onların da həqiqətən yəni pis əməli təzahürü ortadadır və onlar ömrü zay edən kimsələrdir və onlar hər cür xəstəlikdirlər. Və ona görə, ey müsəlman, ola bilsin, sən xeyr əhlindənsən və bəzən nəfsində şər əhlinə tərəf meyil olsun, onlarla oturmaq istəyəsən və özünü qoru, onlarla heç vaxt oturma və onların apardığı yerə getmə. Çünki xeyir sahibi, yaxşı yoldaş səni məscidə aparır, elm məclislərinə aparır, mənfəətli ziyarətlərə aparır, ibadətə, itaətə və səninlə həccə gedir. Amma pis yoldaş isə səni bir çox insanların həyatını həlak edən yerlərə aparır. Və buna görə diqqətli ol. Əgər bir insan yoldaş tapmırsa nə etməlidir? Axtarır, heç bir yararlı dost yoldaş tapmır. Və onun üçün qəbristanlığa getməsi, qəbirləri ziyarət etməsi daha xeyirlidir. Və kitablarla yoldaşlıq etsin. Və ona görə, əgər sən yoldaşlar tapmırsansa, alimlərin kitabları ilə yoldaşlıq et və ziyarət etmək üçün salih bir kimsə tapmırsansa, qəbirləri ziyarət et. Və burada da həmçinin ataların məsuliyyətinə diqqət yönəldir. Atalar diqqətli olmalı. Uşaqları erkən çağlarından xeyirli insanlarla yoldaşlıq etməyə, dostluq etməyə yönəltməlidir. Əgər uşaq böyüyərsə və öz dostluğunu, əlaqəsini özü qurarsa, sonra onu çevirmək çətin olur, onu dəyişdirmək. Nə qədər ki, o seçməyib, o seçməzdən əvvəl sən onun üçün yaxşı yoldaşlar seç. Və görsən ki, o yaxşı insanların yanına gedir, onlarla dostluq edir, sən biraz da onları həvəsləndir və dəstəklə və onlara müvafiq ol. Çünki bunda onun həm dünyasının və həmçində ahirətin xeyri vardır. Nə qədər insanlar vardır, hətta deyirlər ki, yaxşı insanlara, salih insanlara, gəl nə qədər isə sənə pul verim, mənim oğlumu götür, onu tərbiyələndir. Və bəziləri vardır ki, birinci oğlu zay olandan sonra artıq ikinci oğlunu, evladını qorumağa çalışır. Və bu da ataların üzərində böyük məsuliyyətdir onlar üçün yaxşı yoldaş, yaxşı dost seçmək erkən çağlarından. Və bu işdə də gərək bütün müsəlmanlar yardımlaşsınlar və yaxşı, salih bir yəni mühit yaratmağa çalışsınlar. Çünki salih mühitin təsiri də olduqca böyükdür və bu böyük bir məsuliyyətdir və eyni zamanda da bunu yaradanlar üçün
sadaqatun cariyə, yəni axan davamlı sədaqədir. Nə qədər orada insanlar faydalanarsa, sənin öz evladın, qonşunun evladı və başqasının evladı nə qədər orada elm öyrənərsə və həmçinin gözəl əxlaqdan faydalanarsa, o insan üçün davamlı bir sədaqə olaraq inşallah yazılır. Və Allah Teala istəyirəm ki, Allah Teala bizi özünü zikr etməyə, şükr etməyə və gözəl ibadət etməyə hər birimizə yardım etsin. Amin. Subhan rabbika rabbil izzati amma yasifun və salamun aləl mürsəlin və elhamdülillahi rabbil aləmin. Və aqimussalah.